Mənə pislik edənlərə də təşəkkür eləyirəm. Xəyanət edənlərə də təşəkkür eləyirəm. Xəyanət edənlər mənə gerçək dostların nə olduğunu anlatdılar. Pislik edənlər yaxşı dəyərlərin nə olduğunu anlatdılar. Məni vurmaq, sındırmaq, əzmək istəyənlər isə mənə daha çox güc verdilər. Ona görə mən hər kəsə həyatımda rol oynayan yaxşı və pis mənada təşəkkür eləyirəm. Mənə pislik edənlərə də təşəkkür eləyirəm. Xəyanət edənlərə də təşəkkür eləyirəm. Xəyanət edənlər mənə gerçək dostların nə olduğunu anlatdılar. Pislik edənlər yaxşı dəyərlərin nə olduğunu anlatdılar. Məni vurmaq, sındırmaq, əzmək istəyənlər isə mənə daha çox güc verdilər. Ona görə mən hər kəsə həyatımda rol oynayan yaxşı və pis mənada təşəkkür eləyirəm.